Qızıdakı Qaraheybət aviasiya poligonunda baş vermiş helikopter qəzasında şəhid olan 14 hərbiçidən biri leytenant Abdullah Telmanoğlu Süleymanovdur. Əsən Cəbrayıl rayonunun Çərəkən kəndindən olan 22 yaşlı Abdullahın dayısı Səbuhi Zamanov Modern Aza danışıb. Abdullah Dövlət Sərhəd Xidmətinin Akademiyasını bitirib, 22 yaşlı vardı subay idi. O, vətən müharibəsində iştirak etmişdi, Zəngilanda və digər rayonlarda gedən döyüşlərdə vuruşmuşdu. O bildirib ki, Abdullah Süleymanovun ailəsi 1993-cü ildən Cəbrayıl rayonunu məcburi köçkün kimi tərk edəndən sonra ağır həyat şəraiti sürüblər. Ailə əvvəlcə Azərbaycan Texniki Universitetinin yataqxanasında məskunlaşıb. Abdullah bütün çətinliklərə rəğmən ali təhsil alıb, həm də çətin sahəni seçib, hərbiçi peşəsinə yiyələnib. Dayısı deyir ki, bacısı oğlunun hərbi sahəni seçməsi səbəbsiz deyildi. Vətən müharibəsində iştirak edən Abdullahın Cəbrayıl işğaldan azad ediləndə sevincinin həddi-hüdudu yox idi. Uzun illər Texniki Universitetinin yataqxanasında yaşamağa məcbur olan leytenantın ailəsi nəhayət bir müddət əvvəl Qobu qəsəbəsində salınmış köçkün şəhərciyində mənzillə təmin olunub. Amma Abdullah həmin mənzildə doyunca rahat güzəran sürə bilmədi. Abdullahgil ailədə iki qardaş olublar, onları anaları böyüdüb. Atası uşaqlar balacaykən ailəsini ataraq gedib və sonra dünyasını dəyişib. Bacım uşaqları yetimliklə min bir əziyyət çəkərək öz gücü və halal zəhmətlə böyütmüşdü. Biz Abdullah ilə dayıbala həmişə müxtəlif məsələlərdən söhbət edirdik. Onun o qədər arzuları var idi ki, hamısı yarımçıq qaldı.